Salam hörmətli müəllimlər. Mən riyaziyyat və kurikulum müəllimi Aruz Əsgərova sizə riyaziyyat sertifikasiya sürət qrupu haqqında məlumat vermək istəyirəm. Dərs günlərimiz belədir. Həftənin 1-ci, 3-cü, 5-ci, 6 və bazar günləri gecə saat 10 tamamdadır. 6 bazar günü günortalar sinif testləri işləyirik. Bazası zəif olan müəllimlərdən ayrıca günortalar işləyirik. Bu 1 mart qrupumuzda isə həm MHŞM, IQ və ümumi sınaq ən əsası işlənilir. Plus da bizim ayrıca nəzəriyyə günümüz var ki, həmin günlərdə biz qaydaları təkrar etdiririk. Fəza həndəsəsi günümüz isə tamamilə ayrılır. Orada biz sırf fəza fiqurlarını işləmiş oluruq. Sıfırdan inşallah orada işləyəcəyik. Yəni 3-4 qolla işləyirik. Həm təkrar, həm sınaq, həm də sinif testlərinin hamısı işlənilir. Plus da nəzəriyyə təkrar olunur. Əgər bir qrupumuza qoşulsanız, artıq o biri qrupların dərsinə pulsuz şəkildə qoşulacaqsınız. Yəni biz belə deyək də bəzi tədris mərkəzləri kimi öz müdavimimizdən başqa qruplara görə də ödəniş almırıq. Yəni artıq siz bizim müdavimimizsiniz. Nə fərqi var ya bu qrupda ya o qrupda? Ona görə də bir qrupa qoşulmaqla digər qrupun dərslərindən ödənişsiz şəkildə faydalanmış olursunuz. Buyurun siz də qoşulun və imtahanda yüksək nəticə də sizin olsun. Qeyd edim ki, hər gecə saat 12-nin yarısı, gecə 12-nin yarısı kanalımızda ödənişsiz dərslər də olur. Abunə olub siz də faydalana bilərsiniz. Eyni hadisə kurikulum qrupumuzda da baş verir. Kurikulum qrupumuz inşallah 5 mart və yaxud 10 mart arası açılacaq. Burada da yenə keyfiyyətli şəkildə kurikulum dərslərimiz olur. 2-ci, 4-cü gün saat 10 tamamda. Plus da əlavələr, əlbəttə ki, əlavələr belə deyək ki, mütləq şəkildə olmalıdır. Mənim sınaqlarım, Taymın testi, Taymın kitabı, plus da əlavə sınaqlar işləyirik. Buyurun siz də qoşulun və yüksək nəticə əldə edin. Özəlliyimiz nədən ibarətdir? Kurikulum dərsimiz YouTube-da keçirilmir. Google Meet və belə deyək, Zoom proqramında keçilir. YouTube-da ödənişsiz dərslər olanda linkləri göndəririk. Heç bir problemsiz qoşulursunuz. Və ən əsası da dərsi dərs vaxtı öyrənirsiniz. Və ən əsası da kurikulumda əzbərçilik eləmirik. Biz kurikulumu açar sözlərlə öyrənirik. Biz kurikulumu təhlil edə-edə, məntiqlə öyrənirik. Yəni, əzbərçiliyə yol vermədən, açar sözlərlə kurikulumu öyrənmiş olacaqsınız. Özünüz də istəsəz, nümunə dərslərə baxa bilərsiniz. Buyurun, müəllimlər, vaxt itirmədən qoşulun. Keçən ilki nəticələrimiz barədə səhifəmizdə Aruz Əsgərova YouTube, Facebook, Telegram, Instagram səhifələrindən əldə edə bilərsiniz. 50 plus nəticələrimiz də var və digər nəticələrimiz də var. Baxıb tanış ola bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Videomuzu paylaşın və bəyənməyi unutmayın.